Yaz aylarında insan orqanizmi avitaminozdan əziyyət çəkir. Bu vəziyyətdə kahıl kimi zəngin vitamin mineral mənbəyi bizə çox yaxşı kömək edə bilər. İlk olaraq ondan başlayaq ki, kahıl göyərti deyil, yarpaq tərəvəzi sayılır. Kahının müxtəlif növləri var. Açıq yaşıldan tün qırmızı rəngə kimi. Kahının bütün növləri faydalıdır, amma qırmızı kahıl daha çox xeyirli sayılır. Bir çox faydalı vitamin və mikroelementlərlə zəngindir. Kahıda A, B qrupu, Y kimi vitaminlər, kalsiyum, magnezyum, kalium, fosfor və bir çox başqa faydalı mikroelementlər var. O, qanda şəkərin səviyyəsinin tənzimlənməsinə kömək edir və bu səbəbdən şəkərli diabet xəstəliyi olan insanlar üçün hər zaman məsləhət görülür. Kahının tərkibində çox az məhsullarda rast gəlinən fol turşusu da var. Fol turşusu qan yaratma sinir sistemi üçün çox vacibdir. Hamilə qadınlar üçün bu vitamin olduqca əhəmiyyətlidir. Bu tərəvəz həm də mübadilə proseslərini yaxşılaşdırır. Qida dəyərlərini sürətli itirən bir tərəvəz olduğu üçün kahını tez istehlak etmək lazımdır. Kahının suyu isə dəriyə faydalıdır. Onu bəsləyir və təravətləndirir. Sızanaqları aradan qaldırır. Sözü gedən tərəvəz az kalorili məhsuldur və bu səbəbdən artıq çəki ilə mübarizə aparan insanlar kahını müxtəlif salatlarda, buterbrotlarda istifadə edə bilər. Amma hər neymətin həddindən artıq istifadəsi zərərli olduğu kimi, kahını da qədərindən çox istifadə etmək olmaz. Belə ki, həddindən artıq istifadə qanın laxtalanmasına səbəb ola bilər. Digər Cahangir, ATV Səhər.